Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün videonu bəyənib, kanala abunə olub, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. 2026-cı ildən əmək pensiyalarında 10%-ə yaxın artım gözlənilir. Səyyar TV Milli Aza istinadən xəbər verir ki, 2026-cı ilin yanvar ayından etibarən 1,1 milyon nəfəri əhatə edən bütün növ əmək pensiyalarının təxminən 10% artırılması planlaşdırılır. İqtisadçı Eldəniz Əmirovun sözlərinə görə, pensiya artımı orta aylıq nominal əmək haqqının əvvəlki ilə nisbətən yüksəlməsi ilə bağlıdır. Hazırda orta aylıq əmək haqqı 9,7% artaraq 1093 manata çatıb. Eldəniz Əmirovun fikrincə minimum əmək haqqının 2027-ci ildə 15%-ə qədər artırılaraq 460 manat səviyyəsinə çatacaq. Dövlət Sosial Müdafiə Fondunun 2026-cı il üzrə büdcəsi də bu artımı əks etdirir. Fondun gələn il üçün gəlirləri 8,32 milyard manat, xərcləri isə 8,48 milyard manat proqnozlaşdırılır. Əhaliyə ödənişlərin həcmi isə bu illə müqayisədə 787,5 milyon manat artaraq 10,63% yüksələcək. Millət vəkili Azər Badamov bildirib ki, orta pensiyanın məbləği 537 manatdan 589,2 manata yüksələcək. Əmək pensiyalarında isə 9,2% artım nəzərdə tutulur. Qeyd edək ki, minimum pensiya məbləği bu il olduğu kimi gələn ildə 320 manat, minimum əmək haqqı isə 400 manat səviyyəsində qalacaq.